Herkese salam xanımlar, kanalıma ve yeni vloguma xoş gəldiniz. Necəsiniz? İnşallah ki, hər biriniz yaxşı olarsınız. Vloga ilk öncə qonaqlarımız üçün səhər yeməyi hazırlamaqla başlayıram. Bu vlog biraz qarışıq vlog olacaq. Həm də biraz qısa vlog olacaq, çünki vaxtım olmadığı üçün qısa-qısa çəkib sizin üçün mini bir vlog halına gətirmək istədim. Həm kanalım vlogsuz qalmasın, həm də bizim üçün gözəl bir xatirə qalsın. Çünki bu vlogda qaynanam Kərbala ziyarətindən gəlib, Allah istəyən hər kəsə nəsib qismət eləsin inşallah. Buna görə də 2-3 gün qonaqlarımız oldu. Sizin üçün ehsan yeməklərimizdən qısa-qısa çəkib paylaşmaq istədim. İndi isə siz videonu izləməyə davam edin. Mən isə ara-ara gəlib sizinlə söhbət edəcəm. Bu arada Faberlic'dən aldığım bir-iki məhsulu sizinlə bölüşmək istəyirəm. Əgər bu məhsullardan istifadə etdiyiniz və razı qaldıqlarınız varsa, zəhmət olmasa yorumlarda qeyd edərsiniz, söhbət edərik. Bu məhsulların bir çoxunu istifadə etməmişəm. İstifadə etdikcə razı qalıb və ya qalmadıqlarımı sizinlə də bölüşərəm. Burada saç spreyi, üz kremi, ləkə çıxarıcı, bunların üçünü istifadə etmişəm. Onlar çox gözəl, effektlidir. Qızımın saçı daradıqda dolaşdığı üçün mütləq bu göstərəcəyim qırmızı spreydən istifadə edirəm, yoxsa çox yolunur. Səhər yeməyimizi etdikdən sonra otaqları plisoslayıb bu formada silirəm. Daha sonra süfrəni səliqəyə salıram və qaynanamın gətirdiyi bir-iki hədiyyəni sizinlə bölüşmək istəyirəm. Bir çoxunu çəkə bilmədim, çünki artıq qonaqlara onlardan hədiyyə verilmişdi. Bu hicab və şərfi özü üçün, bu üzüyü isə mənim üçün gətirmişdi. Sağ olsun, Allah ondan razı olsun. Bu üzükləri isə sadəcə gətirdiklərinin çox az bir hissəsidir. Çünki dediyim kimi artıq qonaqlara hədiyyə verilmişdi. Bu kiçik üzüklər uşaqları üçündür. Yoldaşım üçün köynək, mənim üçün şərf, çadıra, uşaqlar üçün bu formada paltarlar gətirmişdi, aksesuarlar gətirmişdi. Çox sağ olsun. Allah istəyən, arzusunda olan hər kəsə nəsib qismət etsin inşallah.
Hədiyələrimizi sizə göstərdikdən sonra bu formada yeməklərimizi göstərmək istəyirəm. Bu yeməklər bir neçə günün yeməkləridir və hissə-hissə, qısa-qısa çəkib sizinlə bölüşmək istədim. Ən sonda isə tortumuzu kəsib gözəl xoş anlar keçirdirik. İnşallah dediyim kimi arzusunda olan Allah hər kəsə nəsib qismət etsin. Allah qaynanamın da ziyarətini qəbul etsin. İzlədiyiniz üçün təşəkkür edirəm. Əgər vloqlarım sizin üçün maraqlıdırsa, mənə dəstək olmağı, abunə olmağı, fikirlərinizi mənimlə bölüşməyi unutmayın. Hələlik.